Ulu Samet Vurgun'u orada ele bile eşitmiştim ama ele fişir vermemiştim de. Neyse, ele bile eşitmişim. O satkın diyen de o vaxt Mehmet Emre Süzer'den de hakkında bir eşitmiş şeyler yazmıştı. Sonradan o yanımdan çıkıp arası eşitmişti. Mehmet Emre Süzer demişti ki tam yanımda derdi. Ya o mənim adımı hallandırmağından ne izledim ya tanıttırırdı da. İnanmıyorum satkın ol. O günkü dövrə görə ya... SS dövrünə görə inanmıram satkın oldu da. Yani o da vətin üçün çalışıb. O vaxt yani mühitə görə əlasız bir şey eləməliydi. Yani. Reallığa bax uzda. Kimsə nəsə dedi. A, o politolog deməli o politolog deyil. Əgər o məntiqlə başını işlətmirsə. Bütün bizim şagirdlərimiz onun şeirlərini oxuyur. Mahnılar oxunur. Belə şey olar siz Allah. Bu sualı hiç vermək də lazım deyil. Bilirsiniz ya, o kadar savadsız adamlar var. Sabah gedərlər deyirlər ki, aa, doğrudan da bu düz imiş. Siz nə danışırsınız? Gülməli şeydir. Səhv deyil, düz demiyiblər. Mən oğlum belə kişi olubdu. İnsan adam olubdu, yaxşı yaradan olubdu. Yalandır. Ayıqlar da cəmaq bir-birinə elə nə iddia gəldi, sürüldü, nə gəldi, danışır da. Səhmət bunun haqqında nə danışmaq olar? Səhmət bunun elə insanlar var. 100 ildən, 1000 ildən, 60 ildən, əsrlərdən bir-bir yetişir. Var ikinci Səhmət Vurğun, Baxtiyar Bağabzada, Xəlil Rıza var. Var ya, o yoxdur ki, onlar iddia da sürür ki, onlar haqqında nə desən danışarlar, amma tavsiye olan yoluna getmək olmaz, nə də onlardan olmaz. Olmayıcı işte. Da. Elə bir adam olmayıcı. İstəri kim işləmirdi o vaxtlar? Xalqın şairidir, inkar eləmək olmaz. Şiiri sənədi inkar eləmək olmaz, o cümlədən də olmaz. Yəni absurd da onun haqqında deyilən. Bəli, absurddur. O deyə bilmərəm, hər nədir özünə görə, amma müsahibə vermək yaxşıdır məncə. Tarixi şəxsiyyət də hər nədir, məncə vaxtda ümumiyyətlə demək lazımdır. Zaman gələcək kimlər kimdə asılacaq öz yerində. Amma belə fərdi insanların deyəsi bir şey deyil o. İndi yenə deyirəm, satqın deyə satqın deyil, o bizarşan bir şeydir. Onu siyasilər və yaxud da ki, o dövrün adamları yaxşı bilər. Bilirəm, o, Hikmət Adzadə. Bilirəm, o gün oxudum onun yazısını. Məncə normal bir yazıydı. Yəni, gözümüzdə bəzi şəxsiyyətləri çox böyütmüşük. Böyüdəsi şəxsiyyətləri çox aşağılamışıq. Bu, onunla irəli gələn bir şeydir. Siz onun yazısını razılaşırsınız? Müəyyən qədər, hə. Yəni, o qədər də böyük bir şey deyildi. Yəni, adamın heç nə yox, Rəsul Zadəyə yazdığı təkrarını şiir bəs eləyir. Onu bilirəm, Səhmət Vurğun şair olub. Tanınmış şair olub. Bundan başqa heç nə bilmirəm. Bir də onu bilirəm ki, tanınmış şair olub. Əsaflılıq iddiası ilə bağlı. Nə bilim. Heç nə. Azərbaycan şeirləri ilə yadımdan. Bir sıra şeirlər olub da, yəni biz uşaqlıqda böyüyə-böyüyə, yəni qulaq asmışıq, müəlliməyə danışmışıq, yəni ki, beləncə, yəni bu satqınlığın yalan deyə. Burada bir məsələ var, hansı sənədlərə söykənir? Bilirsiniz, bu cür ittihamlar boş yeri ola bilməz. Gərək ortada arxivlər açılsın, sənədlər göstərilsin, orada Səhmət Vurğunun imzası göstərilsin. Mən hətta istisna edirəm ki, 30-cu illər mətbuatında Səhmət Vurğunun neyse belə bir belə çağırışları ola bilər. Ki məsələn kimisə tutun, kimisə tənqid eləyə bilər. Ancaq bizə canlı bir sənəd lazımdır. Harda onun qolu var. Əgər Səhmət Vurğunun doğrudan da belə deyək işverənliyi olsaydı, bu hansısa bir sənəddə təsdiq olunsaydı, öz əksini tapsaydı, mətbuata çıxarılsaydı, görünə sensasiya yarana bilərdi. Düzdürmürə? Əgər arxivlərin tozunu Hikmət Həcizadə öz sinəsinə çəkməyibsə, gözləri ondan qurumayıbsa, o uğur əldə etməyəcək. O işləməli idi arxivlərdə. Yoxsa belə oturub, bağışlayın məni, belə saçlarını belə ovuşdura-ovuşdura, belə əsniyə-əsniyə birdən-birə videolara bir belə müsahibə vermək, yaxud sosial şəbəkələrdə qısa bir belə status yazıb və nəticədə özünü zəmanənin qəhrəmanı kimi görmək gülüncdür.